Bir millət ki min illərdir bir ailəyə gözyaşı tökür o böyük millətdir. Bir ailənin qəmini gətirib şəxsi qəm eləyib peyğəmbər ailəsinin qəmini, Hüseynin balalarının qəmini gətirib öz şəxsi qəminə, şəxsi matəminə çeviribsə o böyük millətdir. 60 gün Muhərrəm Səfər ayını bu xalq şadlığı özünə haram eləyib peyğəmbərin ailəsinə görə. Bu gör nə qədər fədakâr millətdir, egoist millət deyil kimi üçün sə fədakarlığı bacaran bir millətdir. Doğrudan da 3 yaşlı uşağa ağlayan millət, doğrudan da ağlaya bilirsə mənasını başa düşərək matəm saxlayırsa o millət cinayət eləmir. 3 yaşlı uşağın, 6 aylıq uşağın öldürülməsinə göz yaşı tökən insanın və millətin, cəmiyyətin ürəyində mərhəmət yaranar bu böyük dəyərdir. Vallah böyük bir dəyərdir ki, Allah bizim xalqa bunu verib. Məkkəyə gedirsən, Mədinəyə gedirsən. İmam Həsəm Mədinədə doğulub. Peyğəmbərin şəhəri demədiyinə. Orda bu günlərdə il arz